Nüşabə Ələsgər qızı Hümmədova kimdir? Azərbaycan Respublikasının əməkdar artisti Nüşabə Ələsgərli 21 dekabr 1967-ci ildə Şəkidə anadan olmuşdur. Atası həkim, anası isə müəllimə olmuşdur. Uşaq yaşlarından Aşıq Sakit Qurbanovun yanında səz sənəti öyrənmişdir. 1974-cü ildə 1-ci sinifə getmiş. 1976-cı ildə isə Sumqayıt şəhərinə köçmüşdür. Sumqayıtda 26 nömrə məktəbdə təhsil almışdır. Eyni zamanda 3 nömrə musiqi məktəbində fortepiano sinifində təhsil almışdır. O, 8-ci sinifi bitirdikdən sonra Soltan Hacıbəyov adına musiqi texnikumunun xor dirijorluğu şöbəsinə daxil olmuşdur. 1986-cı ildə həmin texnikumu bitirmiş. Həmin ili Üzeyir Hacıbəyov adına Azərbaycan Dövlət Konservatoriyasının xor dirijorluğu fakültəsinə daxil olmuşdur. 1995-ci ildə ailə həyəti qurmuş, iki övladı vardır. Nüşabə Ələsgərli 2013-cü ildə Azərbaycan Respublikasının əməkdar artisti Fəxri adına layiq görülmüşdür.